Ardımca tekrar edin. Tərəvəz. Tərəvəz. Kartof. Kartof. Yer kökü. Yer kökü. Xiyar. Xiyar. Pomidor. Pomidor. Kalam. Kalam. Çuğundur. Çuğundur. Biber. Biber. Badımcan. Badımcan. Soğan. Soğan. Sarımsak. Sarımsak. Gül kələmi. Gül kələmi. Balqabaq. Balqabaq. Turp. Turp. Lobya. Lobya. Qarğıdalı. Qarğıdalı. Yaşıl noxud. Yaşıl noxud. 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 Göbələk. Göbələk. Zəncəfil. Zəncəfil. Qıdıqotu. Qıdıqotu. İstiot. İstiot. Kabaçok. Kabaçok. İspanak. İspanak. Brokoli. Brokoli. Keşniş. Keşniş. Şüyüd. Şüyüd. Cəfəri. Cəfəri. Reyhan. Reyhan. Kərəviz. Kərəviz. Pazı. Pazı. Göy soğan. Göy soğan. Soğan kəvər. Soğan kəvər. Ənginar. Ənginar. Kahı. Kahı. Qulançar. Qulançar. Gəlin yoxlayaq.
Tərəvəz. Kartof. Yer kökü. Xiyar. Pomidor. Kələm. Çuğundur. Biber. Badımcan. Soğan. Sarımsak. Gül kələmi. Balqabaq. Turp. Lobya. Qarğıdalı. Yaşıl noxud. Noxud. Göbələk. Zəncəfil. Qıdıq otu. İstiot. Kabaçok. İspanak. Brokoli. Keşniş. Şüyüd. Cəfəri. Reyhan. Kərəviz. Pazı. Göy soğan. Soğan kəvər. Ənginar. Kahı. Qulançar. Sözlərə qulaq asın və tərcüməsini yada sal. Tərəvəz. Kartof.
Yer kökü. Xiyar. Pomidor. Kalam. Çuğundur. Biber. Badımcan. Soğan. Sarımsak. Gül kelemi. Balgabağ. Turp. Lobya. Qarğıdalı. Yaşıl noxud. Noxud. Göbələk. Zəncəfil. Qıdıqotu. İstiot. Kabaçok. İspanak. Brokoli. Keşniş. Şüyüd. Cəfəri. Reyhan. Kərəviz. Pazı. Göy soğan. Soğan kəvər. Ənginar. Kahı. Ulançar. İndi isə bir qələm və kağız götürün. Biz imla yazacağıq. Tərəvəz. Kartof. Yer kökü. Xiyar. Pomidor.
Kələm Çuğundur Biber Badımcan Soğan Sarımsak Gül kələmi Balqabaq Turp Lobya Qarğıdalı Yaşıl noxud Noxud Göbələk Zəncəfil Qıdıqotu İstiot Qabaçok İspanaq Brokoli Keşniş Şüyüd Cəfəri Reyhan Kərəviz Pazı Göy soğan Soğan kəvər Ənginar Kahı Ulançar İmlanı yoxlayaq Tərəvəz Kartof Yer kökü Xiyar Pomidor Kələm Çuğundur Biber Badımcan Soğan Sarımsak Gül kələmi Balqabaq Turp Lobya Qarğıdalı Yaşıl noxud Noxud Göbələk Zəncəfil Qıdıqotu İstiot Qabaçok İspanaq Brokoli
Keşniş. Şüyüd. Cəfəri. Reyhan. Kərəviz. Pazı. Göy soğan. Soğan kəvər. Ənginar. Kahı. Qulançar.